Ermənistan Akash Zenit raket kompleksini Hindistandan 600 milyon dollar alıb. Bu barədə ANİ agentliyi Hindistanın Müdafiə Nazirliyindəki mənbəsinə istinadən məlumat yayıb. Bildirilib ki, Akashlar Ermənistana bir neçə aya tədarük edilə bilər. Qeyd edək ki, 2020-ci ildə Ermənistan Hindistandan 4 mobil SWATI radar sistemi alıb. 2022-ci ilin sentyabrında isə Pinaka reaktiv yayılım ateşi sistemlərinin, tank əleyhinə raketlərin və müxtəlif növ sursatların alınması üçün 245 milyon dollarlıq müqavilə imzalanıb. Həmçinin Hindistan MAR-G155 özü yeriyən Haubitsa və Zen antidron sistemi ZATS ilə yanaşı 30 mm və 40 mm çaplı qumbaralar da tədarük edəcək. Bundan başqa, Hindistanın pilotsuz təyyarələri vurmaq üçün hava hücumundan müdafiə sistemləri istehsal edən Zen Technologies şirkəti Ermənistanda filial açmaq niyyətindədir.